Bismillah, əssəlamu aleykum və rəhmətullah. Gəlin səhərlər edəcəyimiz zikri öyrənək. Öyrənəcəyimiz bu zikri 3 hissədə ələ alacağıq və bu videoda ilk hissəni öyrənəcəyik. Zikrin tam şəkli isə belədir. Əsbəhnə və əsbəhəl mülkü lilləh vəlhamdu lilləh. Lə iləhə illəlləh vəhdəhu lə şərikə ləh. Ləhul mülkü və ləhul hamdu və huvə alə kulli şeyin qadir. Və bu cümlələri də rahat öyrənmək üçün onu 9 hissəyə ayıracağıq. Zikrin ilk hissəsində Əsbəhnə və əsbəhəl mülkü lilləh vəlhamdu lilləh. İkinci hissədə Lə iləhə illəllahu vəhdəhu lə şərikə ləh. Üçüncü hissədə isə Ləhul mülkü və ləhul hamdu və huvə alə kulli şeyin qadir cümləsini öyrənəcəyik. Bu zikirləri sizə asan olacaq başqa üsullarla da əzbərləyə bilərsiniz. Bu sadəcə bizim asan gördüyümüz üsuldur. İndi isə ilk cümləyə addım-addım baxaq. Əsbəhnə və əsbəhəl mülkü lilləh vəlhamdu lilləh. Əsbəhnə biz oyandıq deməkdir. Və əsbəhəl mülkü və oyandığı hökümranlıq. Yəni hökmdə oyandı. Allah üçün. Vəlhamdu lilləh bütün həmdsənalar Allahadır. Cümlədə ilk kəlmə əsbəhnə kəlməsidir. Əsbəhnə biz oyandıq deməkdir. Və əsbəhə və oyandı və deməkdir. Əsbəhə oyandı deməkdir. Əl mülkü. Mülk, səltənət, hökümranlıq deməkdir. Lillah isə Allah üçün deməkdir. Zikirdən isə bunları anlaya bilərik. Biz xeyirli və rahat yuxudan sonra Allahın qulları olaraq oyandıq, səhərə çıxdıq. Həmçinin bütün məxluqat da, bütün hökümranlıq da Allahın olaraq səhərə çıxdı. Əsbəhnə və əsbəhəl mülkü lillah. Biz Allaha məxsusuq, bizimlə birlikdə səhərə çıxan bütün dünya səltənəti də həmçinin Allaha məxsusdur. Biz günə müəyyən şeyləri etmək planları ilə başlayırıq. Bəzən pis insanlar tərəfindən gətirilən maneələrdən qorxuruq. Amma biz xatırlamalıyıq ki, bütün kainat Allaha məxsusdur. Onun iradəsindən kənar heç kim bizi dayandıra bilməz. Cümlədəki son kəlmələr isə Vəlhamdülilləhdir. Əlhamdu sözünün iki mənası var. Birinci mənası təriflər, ikinci mənası isə şükürlər deməkdir. Bu iki mənanın hər birini nəzərdən keçirək. Birinci məna, bütün təriflər Allahadır. Çünki O, gecə və gündüzü yaratdı, günəşi və ayı yaratdı, səhəri və axşamı yaratdı. Və biz ona şükür edirik. Bütün şükürlərimiz Allaha məxsusdur. Çünki O bizə gecə yuxusunu, yuxuya gedərək rahatlıq almağı bəxş edib və səhər təhlükəsiz oyanmağı da bəxş edib. Bu videoluq bu qədər. Səhər zikrinin ikinci hissəsində görüşənə dək. Digər dua və zikirləri əzbərləmək və mənalarını öyrənmək üçün YouTube-da Bəyinə kanalına daxil olun və abunə olmağı da unutmayın. Vəssəlamu aleykum.